Neftçalada mənzildə qaz sızmasından partlayış baş verib. Partlayış zamanı bir nəfər yanıq xəsarət alıb. Ötən gün axşam saatlarında Neftçala şəhəri Heydər Əliyev prospektində yerləşən yaşayış binasının birinci mərtəbəsində 1932-ci il təvəllüdlü İmanova bacı-bacı Allahverdi qızına məxsus mənzildə qaz sızması səbəbindən partlayış baş verib. Partlayış nəticəsində ev sahibi üçüncü dərəcəli yanıq xəsarətləri ilə Salyan Mərkəzi rayon xəstəxanasına yerləşdirilib. Partlayış gücündən blokda yerləşən 7 mənzilə və binanın qarşısında dayanan 3 avtomobilə ciddi ziyan dəyib. Partlayışın zərbəsindən qonşu binalardakı mənzillərində şüşələri sınıb. Faktla bağlı araşdırma aparılır.